Bu motor ələ gəlməyəcək artıq. Bir dənə göstər zəhmət olmasa. Deməli, nə gündədir motor? Fikir verin. Bir dənə yaxından göstər, bax işığı da salıram. Yaxından göstər. Görün motorun vəziyyəti nə gündədir. Yəni bu artıq ələ gələsi bir şey deyil. Bunun iç altını çıxardacaqlar. Bir dənə blok qalacaq burada əlbəttə ki. Bütün iç altı dəyişəcək. İndi başqa bir motor var. Əlbəttə ki, üstdən çıxmadı. Bütün o yığılacaq elə bir bunun içinə. Deməli, bu motoru nə bu günə qoyub? Bu motorun yağını təsəvvür eləyin. Minimum 23.000, 25.000-də dəyişiblər. 23.000, 25.000-də. O bəziləri orada yazırlar, o belə fəxrlə yazırlar ki, qardaşım, mən bir dənə yağla maşını bilirsən nə qədər sürmüşəm? 25.000, 30.000. Qardaş, nəyə sevinirsiniz? Yəni, bu fəxr ediləsi bir şey deyil. Maşınların kitabçasında, yəni texniki kitabçasında yazılır ki, bunu 5.000-də, 6.000-də, 10.000-də uzağı özünü cıra dəyişmək lazımdır. Hələ bizim benzinlə ümumiyyətlə 5.000, 4.000 sürdüm, tarif getdi. Özə belə kaprizli motorlar. 1.4 motordur, kruzdur. Yəni, bu maşınlarla zarafat eləmək lazım deyil. Bir şey də deyim ki, çox dabafqaya da meyillənməyin. Ümumiyyətlə, motorun yağını dəyişməyim. 3 manat, 5 manat gedim, yağ alım, töküm motorun içinə, əsas yağ olsun orada. Onun da axırı, bax, belə nəticələrə gətirib çıxardır. Yəni, bu əsas məsələdir. Və təbii ki, Amerikan maşınlarına 92 süzməyin. Bunu sizə dəfələrlə demişəm. Sizdə də belə problemlər varsa, ümumiyyətlə, motorla bağlı hər hansısa bir problemlər yaşayırsınızsa, ümumiyyətlə, motor yığılmalıdır, motora baxılmalıdır. Əsasən də biz təbii ki, burada Amerika maşınlarını qeyd etməliyik. Bu Cruze'dur, Malibu'sudur, Fusion'udur, digər Captiva'sıdır. Yəni, bu maşınlarla bağlı əlbəttə ki, hara müraciət edəcəksiniz? Performans Centrə. Biz hal-hazırda haradayıq? Həsən bəy Zərdabi 88 ünvanında. Bu servis ölkədə bəlkə də deyərdim ki, özündən deyən ən böyük servisdir. Ən böyük servisdir, multibrenddir və bu harada yerləşir? 20 yanvarda diaqnostika mərkəzi ilə düzbəüz, onkologiya mərkəzi ilə düzbəüz yolun bu üzündə. CM-in, necə deyərlər, servisidir və maşınla yaxınlaşırsınız bura və yaxud da ümumiyyətlə motorla bağlı hər hansı bir probleminiz varsa, rayonda yaşayırsınızsa, uzaqda yaşayırsınızsa, sadəcə telefonu da götürüb 1633 nömrəsinə yığmaqla motorla bağlı, o motorun problemi ilə bağlı suallarınızı ünvanlaya bilərsiniz. Qiymətdir filan, hamısını sizə, necə deyərlər, nətər lazımdır, ətraflı şəkildə deyəcəklər.